Rusiyanın Ukraynanın Donetsk vilayətinin Kramatorsk dəmiryolu vağzalını raket ateşinə tutması nəticəsində 30-dan çox sakin ölüb, 100-dən çox insan yaralanıb. Bu barədə Ukrayna Dəmiryolu Açıq Cəmiyyətinin İdarə Heyətinin rəhbəri Aleksandr Kamışın məlumat verib. Raket sakinlər təxliyə olunan zaman düşüb. Donetsk vilayəti hərbi administrasiyasının başçısı Pavel Kirilenko bildirib ki, vağzalı İskəndər atılıb. Stat: Polis xilasedicilər hadisə yerində fəaliyyət göstərirlər. Onlarla ölən və yaralananlar var. Statın sonu. O, Ukrayna vətəndaşlarını Donetsk vilayətindən çıxmağa çağırıb. Nazirin müavini İrina Veruşuk, Xarkov, Lugansk ve Donetsk vilayetlerinin sakinlerini təxliyə olunmağa çağırıb.